İlk öncə Ramazan ayının bütün millətimizə xeyirli olmasını diləyirəm və əsas dualarımızda birbaşa Qarabağda Azərbaycanın tam suverenliyinin bərpa olunması, problemin yekunlaşması, nəhayət sülhün bölgəyə gəlməsidir ki, bir də ölüm itimi olmasın, insanlar daha əfsüdə və rahat nəfəs ala bilsinlər və bölgədə insanlarımız köçə vilsin. Amma cəmiyyətin biraz uzaq görən insanları hadisələrin gedişini bu cürdə proqnozlaşdırırlar. Yəni Qarabağ məsələsi bir gün, bir ay həll olunması məsələ deyil. Hələ bunun sıxıntıları müəyyən müddət çəkəcəkdir. Çünki orada ermənlərin inteqrasiyası ilə bağlı məsələ və başqa məsələlər var. Bu məhdud hansısa bir şəkildə ə qapalı bir cəmiyyətdir ki, onunla bütün təmasları rahatlıqla birbaşa qurasan. Onların da ixtiyarında deyil. Onlarla bunu edə bilməzlər. Kimsə belə bir qəhrəmanlıq göstərib Azərbaycanla ə, daha realist bir davranış sərciləmə addımını atacaq ə, bir ə, gücə sahib deyildi. Ə, və çünki bu ə, adamların hər biri ayrı-ayrı ölkələrin ya himayəsində ya da xüsusi xidmət orqanlarının nəzarətində olan bir siyasi personalardır və bunların da müstəqil davranışı baş verə bilməz. Ona görə də biz burada bütün dövlətlərin həm də əlinin Qarabağ üzərindən çəkilməsini təmin etmeyənə qədər bu problemin həllində sıxıntıları yaşayacağımızı indidən göz önünə almalıyıq. Və Azərbaycan dövləti də mərhələ-mərhələ, addım-addım diqqət eləyirsənsə bu prosesləri nəzarətə götürmək üçün lazım olan zəruri işləri görür. Baxın, bir 3 aydan artıqdır bizdə qeyri-hökumət təşkilatlarının fədakarlığı nəticəsində xüsusilə də ekoloji profilli təşkilatların Azərbaycan sərvətlərinin talanması, daşınmasına və onun istismarı ilə bağlı sıxıntıların qarşısını almaq üçün böyük bir aksiya keçirdilər və bu yolu müəyyən mənada nəzarətə götürməklə ən az ordan hərbi yüklərin daşınmasına imkan vermədilər. Əvvəllər o yoldan rahatlıqla daşınırdı və hələ Kəlfəli yolu ə, o qədər aktual Hı, deyildi. deyildi. Ə, və belə bir vəziyyətdə həm də bu ə, burada Azərbaycanın nəzarəti gücdəndir. Hər hansı bir şəkildə burada hərbi yüklərin daşınmasına imkan verilmədi. Rusiya sülhməramladır, bu reallığı qəbul elədilər və bölgədə Azərbaycanın suveren hüquqlarının həyata keçirilməsinin vətəndaş modelində tətbiqinə müəyyən dərəcədə razılaşmış oldular. Amma bu yetərli değildi. Başqa bir alternativ yol düşünülmüşdü və bu yoldan istifadə olunurdu. Və bu yol üzərində də Azərbaycan bəlli bir erməni təxribatları ilə ötən ay üzə gələcək bir hadisəni demək müəyyən dərəcədə gördü və ondan sonra artıq qəti addımlar atmaq düşündü və siz diqqət eləyisə son vaxtlar bizim ritorikamızda Rusiya qarşı onun öz funksiyasını yerinə yetirməməylə yönəlik Çox sərt bir e, mesajlar diqqətə salınır. Müdafiə Nazirliyi bir neçə dəfə, Də rəsmi e, Xarici İşlər Nazirliyi və rəsmi dövlət qurumları tərəfindən məsələyə çox sərt reaksiyalar verilir. Görünür, Rusiyada bu həssaslığı anlamış vəziyyətdədir. Çünki Rusiyada e, bölgədə qalmaq üçün e, müəyyən dərəcədə Azərbaycanın e, hansısa bir şəkildə qıcıqlandırılmasına e, rəva siz verə bilməz ə niyə buna rəvac verə bilməd? Çünki bütün Rusiya sülhməramlarının yerləşdiyi məkan Azərbaycanın suveren ərazisidir. Yəni qərarı birbaşa Azərbaycanın qəbul etməsi əsas məsələdir. Ermənistanın bu məsələdə o qədər də aparıcı rol oynamadığı hamıya bəlli idi. Və o baxımdan da indi yolun tədricən nəzarətə götürülməsi və burada hərbi birliklərimizin müəyyən antiterror əməliyyatına hazır vəziyyətə gəlməsi onu göstərir ki, artıq bu məsələlərdə güzəşlü davranış olmayacaq və ciddi şəkildə Azərbaycan tərəfi bu yolun üzərindən hansısa bir hərbi yüklərin daşınmasına imkan verməyəcək. Artıq diqqət eləyirsizsə beynəlxalq arenada burada humanitar bir fəlakətin yaşanması yaxud da insanların hansısa bir humanitar daşınması ilə bağlı maneələrin olması tezisini ortadan qaldıra bildik. Bütün platformalarda göstərdik ki, istənilən hərəkət deyək ki, sağlamlıqla bağlı, yaxud da ticarətlə bağlı, hansısa bir Ermənistanla kommunikasiya qurmaq istəyən mülki davranışların qarşısında Azərbaycan hansısa bir addım atmır və buna da əksinə müəyyən dərəcədə şərait yaradır ki, ə, humanitar xarakterli bütün ə, bu trayektoriya və ə, transport demək bu hərəkətli qorunsun. Amma hərbi xarakterli hər hansı bir ə, yükün daşınmasına imkan verilmir. Və budur məsələnin nəticəsi və buna görə də cəmiyyətimiz bu məsələdə heç vaq arxayın olmamalıdır ki, öz özlüyündən məsələlər düzələcək. Amma siz diqqət edirsinizsə, son vaxtlar bir diplomatik bu gərginliyi də heç kim diqqətən qaçırmasın. Ölkə prezidenti oradan Blinkenlə məsələni ayrıca müzakirə edir. Burdan Michell ilə telefon danışığında məsələləri müzakirə edir. Ardınca Rusiyayla məsələləri hər gündəlik təmas altında xarici işlər nazirliyi və başqa strukturlar vasitəsilə müzakirə edirlər və o deməkdir ki, bizim əslində burada ə, bölgədə nəzarəti götürməyimizin əsas səbəbi diplomatiyamızın çevik və ağıllı şəkildə davranmasından ə, yaranan bir ə, üstünlükdən ə, bəhs etməyə əsas verir. Və bu da əsas məsələdir. Ona görə də bundan sonraki proseslərdə də biz davam edəcəyik bölcədə əgər biz hərbi yüklərin daşınmasını, terrorçulara dəstək xarakterli addımların atılmasını əngəlləyə bilsək, Qarabağda olan ermənilərin inteqrasiyasını da daha rahat, demə, tez bir zamanda yekunlaşdırmağa nail ola bilərik. Çünki onların arxayın olduğu hələ bir müqavimət, revanş götürmə bir duyğularıdır və bu sınaqdan sonra artıq onlar da reallığı qəbul edib Azərbaycanla danışıqlara gedəcəklər.